Vətəni sevmək azdır, onu qorumaq gərək. Vətənin də məyazdır, vətənin olmaq gərək. Onun adı torpağı, ruhdan candan irəli. O atadan qabaqdır, o anadan irəli. Bilir ərlər ərənlər, vətənə tay olmayır. Ölümdən pay verərlər, vətəndən pay olmayar. Övlad gərək vətənə, vətəndir yol deyir. Ona qurban gedənə, əsl oğul deyirlər. El bilir ki, sən mənimsən, yurdun mivan, məskənimsən. Anam doğma vətənimsən. Ayrılar mı könüldən lan? Azərbaycan, Azərbaycan! Könlümün sevgili məhbubu mənim. Vətənimdir, vətənimdir, vətənim. Vətənim verdi mənə, nə olur əvəl? Vətəni məncə unutmaq, nə demək? Anadır hər kişiyə öz vətəni, bəsləyir sinəsi üstündə onu. Sütüdür kim dolanır, qanım olur, o mənim sevgili cananım olur. Saxlaram gözlərim üstə onu mən, ölərəm əldən əgər getsə vətən. Vətənin neyməti neysan olmaz, naxələtlər ona qurban olmaz. Vətən övladlarınızın məskənidir, vətən övladlarınızın məskənidir. Vətəni sevmək neysan olmaz, olsa da o şəxslər bizzan olmaz. O dürəkli, o nəfəsli dayağımsan, ocağına canım qurban Azərbaycan. Ədirsən də əyilmə, yuqarımsan, uçağıra, canı qurban Azərbaycan. Savaşlardan alını açıb çıxan zaman, tarixlərə bağışladın neçə qurban. Hər qonşuda bir parçada əsir qalan, torpağına qurban olun Azərbaycan. Neçə gizli sərbə gətir qucağında, neçə ölkə od aparır ocağında. Azadlığın al rəmzi var bayrağında, bayrağına canım qurban Azərbaycan. Gecə gündüz sən yerdəsən, sən yaralı, sən yarılcan. Obama sıx yaramsən, qalx ayağa Azərbaycan. Başım üstə məğrur məğrur, dalğalana bayrağına canım qurban Azərbaycan. Qurbanlıqdır sizin üçün, vətən olan torpağına canım qurban Azərbaycan. Şəhidlər ölməz, vətən bölünməz. Biz fəxr edirik ki, Azərbaycanlıyıq.